ölkənin adı xalqındır. Ölkə onsuz da bu dövlətin məmurlarındır, bu qədər. Bu gün bir qrup sakin prezident administrasiyasından Axundov bağına qədər yürüş edib. Bir neçə il öncəyə qədər Sovetski adlanan ərazidə yaşamış sakinlər onlara ödənilmiş kompensasiyaların düzgün hesablanmadığını bildirirlər. Sakinlər hüquqların bərpa olmasını tələb edirlər. Şikayətimiz ondan ötürü bağlıdır ki, bizim kompensasiyamızı vermək istəyir. Alsınlar, versinlər bizə. Bu hökumətin qanunudur. Belə bir qanun var. İndi biz onu tələb edirik ki, bu qanun həyata keçsin. Ancaq bunlar bizi ya icra göndərirlər, ya ora göndərirlər, nə bilə olur. O üçün pırladırlar bizi. İndi bizim məqsədimiz istəyirik ki, bizim kompensasiyamızı ödəsinlər qardaş. Mənim də kompensasiya pulumu vermiblər, kəsiblər. 22 kvadrat mı, 1000 manatdan veriblər. Ona görə mən də tələb edirəm ki, 500 manatdan mı tələb edirəm. Haradan köçürüblər sizi? Sovetskidən, Mirzəğəliyev küçəsindən. Neçə müddət var pulunuzu ala bilirsiniz? Pulumu almışam, yarısını ala bilmirəm. 9 aydır da, 10 aydır. Heç nə, yoxdur. İcra hikmətinə getdim, dedi, get camaşırdan tələb elə pulu. Camaşır kimdir? Maliyyə Nazirliyi. Bizim də heç nə şikayətimiz odur ki, bizi məcburi köçürdülər. Heç nəyi də düzgün eləmədilər. Nə kvadrat metrlərimizi düzgün vermədilər, ölçülərini. Şəhərin göbeyində göz açan yaşamışıq, öz dədə-baba yurdumuzdan bizi saldılar, didərgin saldılar. İndi də zəhmət çəksinlər, kompensasiyamızı versinlər, bizi təmin eləsinlər. Biz bir ailə, üç ailə bir evdə qalıram. Niyə? Bir hamı ailəsi biri, hamı bir-birinin yanında təzədənlər. Kompensasiyamızı verməklə təqdirən neyə nəmək istəyirsiniz? Hər yerə şikayət edirik, hər yerdə gedəcəyik. Hara lazımdır, axıra qədər də gedəcəyik. Verənə qədər gedəcəyik, vəssalam. Əl çəkməyəcəyik. Tələb eləyirik haqqımızı, qutardı, getdi. Vəssalam. Heç kimdən əlavə pul tələb eləmirik ki, biz öz haqqımızı tələb eləyirik. Dövlətin borcudur ki, vətəndaşları təmin edir. Prezidentin öz qərarı ki, vətəndaşları yola verin. Təsəvvür edirsiniz, nə qədər çətindir. İki uşaqla onların verdiyi məbləğə aldığımız evlərə heç biz mümkün deyil sənət çıxardaq. Çünki onların verdiyi məbləğə ancaq biz aldığımız evlər kupçasız evlərdir. Yenə də həmin vəziyyət yenə də çətinliyir. Bu düzgün deyil axı. Şəhərin ortasından, mərkəzindən çıx, get, haradasa kənarda yaşa, o da sənədsiz, o da... Sabah da oradan çıxardacaqlar ki, çıxın bari, nə sənədin var, nə bir şey. Mən neyinə mələm? İki uşaqla. Əgər dövlət imkan yaratmırsa, yaşamağa şərait yaratmırsa, belə çıxır ki, çıx, get, ölkəni tərk elə deyir. İki uşağımı da götürüm, çıxım, gedim də dövlətdən. Əgər məni dövlət qəbul eləmirsə, mən oğul böyüdürəm. Sabah mənim uşağım əsgər gedəcək, dövlət tələb eləyəcək ki, gəl dövlətdə hərbi qulluq elə, düzdürmü? Bəs mən uşağı necə böyütməliyəm? Mənim yaşamağa əgər şərait yaratmırsa, yaxşı, uşaq pulu da yoxdur, bunu da anlayıram, bunun buna dəxli yoxdur. Amma mənim evimin heç olmasa pulunu, kompensasiyasını düzgün ver ki, mən o uşağı bir təhər dolandıra bilim, düzdürmü? Mən də bu dövlətdə yaşayıram, mən işimdən oldum, gücümdən oldum, mən işləyirdim, burada yaxındaydım. İndi uzaqdan işimə gəl-get də eləyə bilmərəm, uşaqlara baxım, yoxsa mən yol qət eləyim, necə eləyək? Hər şəraitdən bizi elədilər. Biz heç nə tələb eləmirik, biz ancaq dövlətdən öz haqqımızı, öz kompensasiyamızı tələb eləyək. Əlavə nəyəsə istəyiriksə, pajalsa o. Biz, yəni əlavə heç kim heç nə istəmir. Hamı, bütün vətəndaşlar kimi mən də ancaq yalnız dövlətdən mənə düşən payımı istəyirəm. Mənim evimin kvadrat metrisini, ölçüsünü düzgün verərdilər. So. Köçürülən vaxtı xanım qeyd elədiyi kimi bizə maddi, mənəvi ziyan vurulubdur. İşıq, qaz, su kəsilibdir, bütün kommunikasiya şəraitini məhrum eləyiblər bizi. Bunun üçün də müxtəlif instansiyalara aylardır müraciət edirik, ötür-ötür oyunu oynayırlar, hamı ötür-ötür oyunu oynayır, son instansiya olaraq bizi göndərirlər icra həkiminə. Orada da bizə məktub verirlər ki, özünüz qov çəkmişsiniz və könüllü olaraq çıxmışsınız. Amma bu könüllü deyildi, biz baskı altında çıxmışıq. Kimi dindirsəniz, hamı deyəcək ki, biz bu və ya başqa şəkildə baskı altında çıxmışıq. Bugün yığılmaqda məqsədimiz odur ki, vətəndaşların dediyi kimi, Sovetski sakinlərin dediyi kimi, biz kompensasiyalarımızı istəyirik, kəsilən məbləğlərimizi tələb eləyirik. Yenə administrasiyada olduq, bizi istiqamətləndirirlər yenə icraya. İcrada da yenə eyni sözü bizə deyəcəklər, biz bilirik. Amma yenə gedəcəyik. Və ayın 30-u Acıbala müəllimin qəbuludur, baş nazirin 1-ci müavinin qəbuludur. Bizə dedilər ki, məhz komissiyanın sədri Hacıbala Abutalıbovdur və Hacıbala Abutalıbov birbaşa sizin işinizə baxmağa borcludur. Bu onun işidir. Və Hacıbala müəllimdən biz tələb eləyirik Azərbaycan vətəndaşı olaraq, Sovetski sakini olaraq ki, zəhmət çəkin,
siz bu ölkənin baş nazirinin müavini olaraq, komissiyanın sədri olaraq bizə düşən kompensasiyalarımızı verin. Biz də insan olaraq öz ailəmizə, öz uşaqlarımıza lazım olan şəraiti quraq. Onsuz da biz sizdən aldığımız pulu yenə bu dövlətin məmurlarının qurduğu biznes mərkəzlərinə, bazarlarına xərcləyirik. Başqa yerləri xərcləmirik. Ölkənin adı xalqındır. Ölkə onsuz da bu dövlətin məmurlarındır. Bu qədər.